وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. أما بعد، burayı okusam bütün kardeşlerin adından kendinizi tebrik ediyorum ve Peygamber sallallahu aleyhi ve sellemin yeni evlenenler için ettiği duanı kardeşimiz için edirəm. Barakallahu lek ve barak aleyk ve cema beynekuma fi khayr. Allah subhanahu teala'dan istirəm ki onların bu izdivacını xeyirli bərəkətli eləsin. Onların bu evliliğini dünya ve ahiretleri için faydalı eləsin. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: وَاِنْ تَعُدُّوا نِعْمَةَ اللّٰهِ لَا تُحْصُوهَا. Eğer siz Allah'ın size verdiği nimetleri saysanız, onun çokluğundan onları sayıp kurtara bilmezsiniz. Ancak insana hayatta verilen en büyük nimet İslam nimetidir. Mes insan bu nimetin sayesinde ebedi hoşbaxtçılığını kazanabilir. Allah subhanahu teala Kur'an-ı Kerim'de buyuruyor ki: وَمَنْ يَبْتَغِي الْإِسْلَامَ دِينًا فَلَنْ يُقْبَلَ مِنْهُ وَهُوَ فِي الْآخِرَةِ مِنَ الْخَاسِرِينَ. Kim İslam'a başka bir dini tutup gelirse ondan kabul olmayacaktır. Ve kıyamet gününde de fesaret çekenlerden olacaktır. İslam dini çok adamın başa düştüğü gibi tehdit ibadetten ibaret değil. İnsan Müslümanı ibadetsiz tesettür etmek gayri mümkündür. Mesele insanın yaratılış gayesi de budur. Allah subhanahu teala Kur'an-ı Kerim'de buyurur ki: وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ. Ben insanları da cinleri de yalnız ve yalnız mene ibadet etsinler, beni ibadette tekleştirsinler deyine yaratmışam. Yani insan ibadetin her bir dövünü Allah'a hesr eləməlidir. Ve bu işte ibadetinde ona hiçbir şeyi şerik koşmamalı. Ve en birinci ibadet de insanın boynuna düşen ilk ibadet de şehadet kelimesinden sonra namazdır. Çünkü namaz kılmayanın sonluğu hiç de yaxşı olmur. Çünkü Allah subhanahu teala özü Kur'an-ı Kerim'de buyurur: cehennem ehli cehenneme düştükte onlardan soruşulacak ki sizi bura salan neydi? Buyuracak ki: lem yeku minel musallin. Namaz kılanlardan değildik ona göre. Yani ona göre her bir insan Allah'a ibadet etmelidir. İbadetin her bir növünü məhz Allah'a həsr etmelidir. Ümumiyyətlə, ibadet dedikdə təkcə namaz kılmaq,
zəkat vermək, oruç tutmaq, həccə getməkdən ibarət deyil. Ümumiyyətlə, müsəlman niyyətini xalis etdikdən sonra etdiyi çox əməlləri ibadət ola bilər. Ona görə müsəlman hər bir əməlinə fikir verməlidir. Biraz aralım. Biraz aralım. Hər bir əməlinə fikir verməlidir. Çoxumuz namaz, zəkat, oruc barədə məlumatımız var. Ona görə mən bu günlərin burada ibadətin bu növləri barədə danışmaq istəmirəm. Hər bir müsəlman Rəbbinə ibadət eləməlidir. Və dediyim kimi, ibadət təkcə bu şeylərdən ibarət deyil. Hətta insanın özünü gözəl aparması ibadətdir. Və hər birimizin boynundadır ki, hər bir yerdə özümüzü gözəl şəkildə göstərək. Baxın Peyğəmbər sallallahu aleyhi və səlləmə, o qədər əxlaqlı insan idi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allaha ibadətə insanları çağırdıqda Safa dağına çıxır. Deyir ki, əgər mən sizə desəm ki, bu dağın arxasından düşmən gəlir, mənə inanarsınızmı? Hamı bir ağızdan deyir ki, bəli, inanarım. Nəyə görə deyirlər ki, bəli, inanarıq? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm onların qəlblərini əxlaqi ilə fəth eləmişdi. İnsanların qəlblərini əxlaqi ilə fəth eləmişdi. Və hər dinimiz də belə olmalıyıq. Əxlaqın özü ibadətdəndir. Əxlaqın özü əqidədəndir. Ona görə də əqidə kitablarına fikir versəz, görərsiniz ki, alimlər əxlaqı əqidədən hesab edirlər. Əqidə kitablarında əxlaq bölməsi gətirirlər. Bu da nədən irəli gəlir? Bu da ondan irəli gəlir ki, sən ətrafındakılara əxlaqınla daha çox təsir edə bilərsən. Əxlaqında problem olanın müsəlman qiyamət günü də sorğu-sualda ona problem olacaqdır. Təsəvvür eləyin, Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisində insanı müflis adlandırır. Müflis. Və soruşur ki, sahabələrdən müflis kimlərdir? Sahabələr də elə bizim başa düşdüyümüz kimi bizim bu kəlməni işlətdiyimiz kimi işlədirlər ki, müflis o şəxsdir ki, onun pulu və parası yoxdur, malı yoxdur. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, ümmətimdən müflis o şəxslərdir ki, namazı ilə, zəkatı ilə, orucu ilə, həccı ilə gələcək. Allahu akbar, təsəvvür edin. Demək olar ki, ibadətləri hamısı öz qaydasındadır. Ancaq elə bir qüsur eləyiblər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onların müflis olduğunu bəyan edir. Ancaq sonra bəyan edir nəyə görə? Buyurur ki, onun malını yeyib, onu vurub, onu söyüb və s. Yəni, əxlaqında problem olub. Məhz ona görə də bu insan müflislərdəndir qiyamət günü. Və buyurur ki, ona görə də o gəlib onun savabından götürəcək, bu gəlib bunun savabından götürəcək, savabı da bitdikdə onların günahları bunun boynuna yüklənəcək və bu cürə də cəhənnəmə atılacaqdır. Ona görə də qardaşlar, əxlaqa fikir vermək lazımdır. Əxlaqa müsəlman xüsusi olaraq fikir verməlidir ki, qiyamət günü ona problem yaşanmasın. O insanın ki, ibadəti öz yerindədir. İbadətləri öz yerindədir, ancaq o insanın əxlaqında problem var. Peyğəmbər sallallahu aleyhi və səlləm onun qiyamət günü heç də halının yaxşı olmayacağını xəbər verir. Necə ki, Buxarinin Ədəbül Müfrad
kitabında rivayet elədiyi hədisdə sahabələr sual verir. Soruşurlar ki, ya Rasulullah, filan qadın var, bir qadın var, filan kəs. Gecə namazlarına qədər qılır. Subhanallah. Soxumuz heç gecə namazını qılmırıq. Amma bu qadın gecə namazlarına qədər qılır. Ancaq buyurur ki, sahabələr sual verir ki, yalnız həmin qadın qonşusuna dili ilə əziyyət verir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onda xeyir yoxdur, o cəhənnəmlikdir. Sonra sual verirlər ki, ya Rasulullah, amma ayrı qadın yalnız Rəbbinin ona vacib buyurduqlarını yerinə yetirir. Yəni, çox əməli yoxdur. Yaxsız pendirdən sədəqə verir. Yəni, elə güclü əməlləri yoxdur əlavə. Ancaq buyurur ki, heç kəsə dili ilə əziyyət vermir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o şəxs cənnətlikdir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem barədə Allah Teala buyurur ki, وَاِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Sən həqiqətən də ən gözəl əxlaqa sahibsən. Və Peyğəmbər sallallahu aleyhi ve sellem özü barədə buyurur ki, mən gözəl əxlaqları tamamlamaq üçün gəlmişəm. Peyğəmbər sallallahu aleyhi ve sellemin hər hərəkəti bizim üçün ibrətdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin məhz Allah Teala dəvətinə bərəkət verməyinin səbəbi də səbəblərindən də biri də daha doğrusu onun əxlaqının ən yüksək səviyyədə olmasıydı. Allah Teala Quran-ı Kərimdə nə buyurur? وَلَوْ كُنْتَ فَضَّلْ غَلِيدَ الْقَلْبِ لَنْ فَضُّ مِنْ حَوْلِكَ Əgər sən sərt qəlbli olsaydın, sərt qəlbli, yəni insanlarla sərt rəftar eləsəydin, ətrafında bir nəfər də olsun qalmazdı. Amma bu günləri görürsən ki, nə qədər müsəlmanın əxlaqından şikayət edirlər. Ona görə də məhz səbəblərdən də biri budur ki, bizim dəvətimizdə lazımınca bərəkət olmur. Adicə, görürsən ki, qardaşlar, elə rəftar edirlər ki, götürək namaz qılmayanlarla, elə rəftar edirlər ki, sabaların, əlbəttə ki, sən onun namazı çağırsan, sənin namazı, onun çağırışını qəbul eləməyəcək. Niyə görə? Çünki sənin əxlaqın lazımı səviyyədə deyil. Peyğəmbər sallallahu aleyhi və səlləm gedir, o yəhudi uşağı evində xəstəliyi vaxtı, ölüm ayağında ziyarət eləyir və onu İslama çağırır. Onu İslama dəvət eləyir. Uşaq atasına baxır. Çünki atasından qorxur. Atası da Peyğəmbər sallallahu aleyhi və səlləmin onları saydığı üçün, gözəl əxlaq göstərdiyi üçün, gəlib uşağa can yandırdığı üçün Peyğəmbər sallallahu aleyhi və səlləm, həmin o ata, yəhudi ata, uşağının İslama girməsinə etiraz eləmir. Atasının qabağını alan nə olur? Ki onları dinin, o uşağı dinindən dönməsinə icazə verir. Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı. Bədəvi gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləmi paltarından tutub sirkələyir. Elə sirkələyir ki, onun paltarı onun boynunda iz qoyur. Peyğəmbər sallallahu aleyhi və səlləm onun üzünə gülümsəyir. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləmin dediklərini qəbul edir. Ancaq kimsə gəlib bizim boynumuzdan tutub sirkələsə, bəlkə də onun müqabilində ona 10 dənə yumruq vurarıq. Məhz bizim Peyğəmbər sallallahu aleyhi və səlləmin fərqi bundaydı. Məhz bizimlə Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvətində fərq bundaydı. Haqqı demək, o demək deyil ki, sən lazımınca insanlara dini çatdırmısan. Xeyr, vallahi ki, belə deyil. Misal da elə sahabələrin
Və həmçinin Peyğəmbər sallallahu aleyhi və sələmin haqqı deməsidir. O sahabə ki, namazda askıranan yərhamuk Allah deyil. Sahabələr ona etiraz edirlər. Sahabələr ona haqq olaraq etiraz edirlər. Çünki doğrudan da namazda danışmaq olmaz. Həmin o sahabə də namazda danışır. Sahabələrin etirazı ona haqqdır. Ancaq sahabələrin etirazında nə çatmır? Hikmətsizlik olur. Hikmətli olmaq çatmır sahabələrin deməsində. Ancaq Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrin etiraz elədiyi şeyi ona etiraz edir. Ancaq necə etiraz edir? Namazdan sonra gözəl şəkildə etiraz edir. Eyni şeyi deyirlər. Sahabə də eyni şeyi deyir. Sahabələr də eyni şeyi deyir. Peyğəmbər sallallahu aleyhi və səlləm də eyni şeyi deyir. Sadəcə olaraq onların deməkləri arasında fərq Peyğəmbər sallallahu aleyhi və sələmdə hikmət olur, onlarda olmur. Görün, axırda həmin o qınanılan sahabə nə deyir? Deyir, Allahım, məni bağışda, Muhammədi bağışda, bunların heç birini bağışlama. Bax, budur. Fərq. Ona görə müsəlman təkcə haqqı deməklə kifayətlənməməlidir. Müsəlman hər bir hərəkətində Peyğəmbər sallallahu aleyhi və sələmə oxşuyur. Hər bir hərəkətində ona oxşamalı və gözəl əxlaq göstərməlidir. Özümüzü Peyğəmbər sallallahu aleyhi və sələmin davamçıları sayırıq. Təkcə əqidəni daşımaq, onun davamçısı olmaq. Əxlaqdır, daşımaq da həmçinin onun əxlaqı Peyğəmbər sallallahu aleyhi və sələmin davamçısıdır. O insanın ki, əxlaqında problem var. O insan Peyğəmbər sallallahu aleyhi və sələmin yolu ilə gedən deyil. Ənəs radiyallahu anh buyurur ki, 10 il mən Peyğəmbər sallallahu aleyhi və sələmə hizmətçi işlədim, 10 il. Onun xidmətində dayandım. O mənə güldən ağır söz demədi. Bu da Peyğəmbər sallallahu aleyhi və sələmin əxlaqı. Ancaq bu günləri hamımız şahidi ki, nə qədər namaz qılanların, müsəlmanların əxlaqından şahid edirlər. Subhanallah. Nə qədər bu günlərin müsəlmanların əxlaqından şikayət edirlər? Bunu da bu mövzunu da danışmağa məni nə vadar elədi? Adın çəkməyəcəm meçidin. Bir ana mənim yanıma gəlmişdi. Namaz qılan müsəlman ana mənim yanıma gəlmişdi. Dediyi sözlərə bax. Qayıdıb mənə deyir ki, mən həmişə, mənim oğlum bir dəhşətdir, avara uşağıdır. Həmişə dua eləmişəm ki, mənim də oğlum bu meçidə geçsin. Meçidə geçsin. İndi əlhəmdülillah, mənim oğlum namaza başlayıb, meçidə gedir. Ancaq deyir, mən orada namaz qılanlardan özü də namaz qılır, ha. O qədər pis şeylər görürəm ki, o qədər onlar dava edirlər ki, nə bilim, müsəlmana yaraşmayan hərəkət edirlər ki, vallahi deyir, mənim oğlum meçidə gedəndə mən narahat oluram. Oğlumla otur, başa sal ki, ayrı meçidlərə geçsin, bu meçidə gedməsin. Vallahi deyir, mən hər gündür narahat oluram. Oğlum evə gəlməyincəyə qədər mən yatmıram. Nə vaxt ki, o meçidə gedir.
namaz kılanların əxlaqından şikayet edir. Ne kadar deyir, orada deyir, atmacalar var, ne kadar qeybət var. Hansı ki hamımız bilirik ki Peygamber sallallahu aleyhi ve sellem bu cür şeyleri qadağan edib. Qadağan edib. Subhanallah, ne kadar məclislər var ki, o məclislərdə, mən müsəlman məclislərindən danışıram. Ne kadar məclislər var ki, orada qeybət edilmədən dururlar. Çox azdır. Barmağla saymaq olar. Peygamber sallallahu aleyhi ve sellem ne buyurur? Deyir, ey dilleriyle iman getirip, kalplerine iman daxil olmayan kimseler. Təsəvvür edin. Peygamber sallallahu aleyhi ve sellem sözüne necə başlayır? Münafiqlerin əlaməti olarak onları vəsf edir. Özündə Peygamber sallallahu aleyhi ve sellem bu hədisi deyəndə çıxır minbərə var gücü ilə qışqırır. Görürsən ki, bəziləri yazır ki, sənə nə olub, niyə görə qışqırırsan və yaxud da mənə yox, ayrılarına deyirlər. Peyğəmbər sallallahu aleyhi ve sellemdə bəli, belə bu cürə həyəcanla qışqıraraq bu hədisi danışanda və yaxud da başqa hədisdə sahabə bəs verir ki, Peygamber sallallahu aleyhi ve sellem minbərə qalxdığında elə bir ki, qoşunun başında dayanır. Onlara xitab eləyir. Yəni o cürə Peygamber sallallahu aleyhi ve sellem uca səslə danışardı. Həmin bu hədisi də danışdığında Peygamber sallallahu aleyhi ve sellem var gücü ilə qışqırır. Deyir, ey dillərini iman gətirib, qəlblərinə iman daxil olmayan kimsələr, müsəlmanların qeybətini eləməyin. Müsəlmanların eyblərini axtarmayın. Kim ki müsəlmanların eyblərini axtararsa, Allah Teala onların eyblərini gizlində də olsa belə çıxardı başlara yayar. Təkcə bu işlə bitmir. Yalan baş alıb gedir. Hamımız bu şeyin şahidi. Böhtan baş alıb gedir. Hətta İslam o qədər elə şeyə önəm verir ki, sənə aid olmayan məsələlərə belə qarışmamalısan. Alimlər bəyan ediblər ki, heç soruşmamalısan ki, sən hardan gəldin? Hara getmişdin? Nəyə görə? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlman kişinin gözəlliyi ondadır ki, ona aid olmayan şeylərə baş qoşmur. Bu da müsəlman əxlaqı, bu da müsəlman ədəbi. Ona görə, Əndələs alimlərindən olan Şəhduna yazıb göndərdikdə ki, tərəzinin qiyamət günü, tərəzinin gözü qızıldan olacaq yoxsa gülüşdən, vərəqi çöndərir, Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini yazır ki, müsəlman kişinin gözəlliyi ondadır ki, ona aid olmayan şeylərə baş qoşmur. Baxın, görün, bizim özümüzdə nə qədər qüsurlar var. Biz əgər bu cürə ədəb göstərə bilmiriksə, əxlaq göstərə bilmiriksə, onda biz qıraqdakıları necə qınaya bilərik ki, bizim dəvətimizə zaman vermirlər. Vallahi ki, problem bizim əxlaqımızdadır. İslamda heç bir qüsur yoxdur. Qüsur elə müsəlmanlardadır. Əgər Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlmanı qorxutmağı belə, insanı qorxutmağı belə qadağan eləyibsə, bu günlərin müsəlmana, insana əziyyət vermək, görün, nə dərəcədə günahdır. Bu cürə fəsadlar gör, hara gətirib çıxardı. Yəni, biraz da narahatçılığım var. Allah subhanət halədən istəyirəm ki, sizə eşitib faydalı olanlardan eləsin. Bura qədər kifayət elə və bir daha bura yığışanlar adından bəyimizi təbrik edirəm. Allah subhanət halədən istəyirəm ki, onların bir evliliyi dünya və axirətləri üçün xeyirli bərəkətli eləsin.